günün nəbzi proqramının növbəti buraxılışı efirdədir. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik günü və Yeni İl bayramının ərəfəsindəyik və bu bayram ərəfəsində əhalinin xüsusi qayğıya olan, ehtiyacı olan qrupuna ali səviyyədə özünə məxsus təbrik gəldi. Söhbət ötən gün Prezident İlham Əliyevin imzaladığı az təminatlı ailələrə birdəfəlik yardım verilməsi haqqında sərəncamından gedir. Təbii ki, sərəncam əsasən dövlət sosial yardımı alan ailələrin hər birinə 100 manat məbləğində birdəfəlik yardım ödəniləcək və bu sərəncamın həm sosial, həm iqtisadi və ən əsası mənəvi tərəfləri var. Elə bugünkü verilişimizdə də biz bu sərəncamdan irəli gələn vəzifələri və ümumilikdə ölkədə aparılan dövlət sosial siyasətinin prioritetlərini müzakirə edəcək studiyamızın qonaqları ilə. Studiyamızın qonaqları isə Milli Məclisin deputatı Musa Quliyev, iqtisadçı alim Vüqar Bayramov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıblı və Gənclər və İdman Nazirliyi İdman Şöbəsinin müdürü, eyni zamanda Olimpiya çempionumuz Fərid Mansurovdur. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz hər biriniz. Musa müəllim, istəyərdim ilk olaraq söhbətə sizinlə başlayaq və artıq qeyd elədim, məsələn, bir çox aspektləri var. Belə gəlin mənəvi tərəfindən başlayaq. Elə mən də ondan başlamaq istəyirəm. Buyurun, buyurun. Cənab Prezidentin bu sərəncamının ən çox mənəvi əhəmiyyəti var ki, ölkə başçısı, cənab prezident az təminatlı insanlara, ölkənin sosial müdafiə ehtiyacı daha çox olan vətəndaşlarına daim qayğı göstərir. Daim bu məsələlər cənab prezidentin diqqəti mərkəzindədir. Və bu bayramlar ərəfəsində cənab prezidentin bu sərəncamın verməsinin başqa bir mənəvi əhəmiyyəti ondan ibarətdir ki, o insanlara bir daha göstərir ki, Azərbaycan dövləti sizin yanınızdadır, cənab prezident sizin yanınızdadır, Azərbaycan hökuməti və Azərbaycanın dövlət qulluqçuları, hökumət adamları sizin yanınızdadır və sizin qayğınızı çəkir. Bu, bir tərəfdən də deyim ki, ümumili lider Heydər Əliyevin zamanından başlanmış çox gözəl bir ənənədir, müsbət ənənədir və bu ənənə də cənab prezident tərəfindən demək olar ki, hər il uğurla həyata keçirilir. Biz dəfələrlə belə hədiyələrin şahidim. Bu, əslində, cənab prezidentin o insanlara bir bayram hədiyəsidir. Bayram hədiyəsidir. Və 20 yanvar şəhidlərinin əlillərinə o ərəfələrdə belə bir sərəncamlar olur. Böyük Vətən müharibəsi veteranlarına, Böyük Vətən müharibəsinin əlillərinə həmişə cənab prezident bu ərəfədə bu sərəncamları verir və s. Belə sərəncamlar demək olar ki, bizdə artıq bir ənənə halını alıbdır və bu da, yenə deyirəm, işin həm mənəvi tərəfi var, həm sosial qayğı tərəfi var, həm də bir ölkə vətəndaşına, ölkə rəhbərinin münasibətinin bir ifadəsi var. Onun hələ xalqın bir bayramları özünə məxsus yanaşma və təbii var, bir şey deyim ki, və bu Azərbaycan xalqının milli adət ənənəsindən gələn bir məsələdir ki, bayram ərəfəsində hər kəs bir-birini təbrik eləyər, bir-birinə hədiyə verər, bir-birinin evinə sovqat aparar və bu da cənab prezidentin hədiyəsidir ki, o insanlarımıza bayram qabağı öz sovqatını verir. Və bütövlükdə götürüləndə Azərbaycanda sosial müdafiə tədbirləri ardıcıl olaraq artan xətlə inkişaf edir və cənab prezidentin fərman sərəncamları, Milli Məclisin qəbul etdiyi qanunların hamısında insan faktoru ortadadır. Azərbaycan vətəndaşının sosial rifahının gücləndirilməsi ortadadır və Azərbaycan iqtisadiyyatının da inkişaf etdikcə, iqtisadi gücümüz artdıqca görürsünüz ki, sosial müdafiə tədbirləri də genişlənir. İldən ilə bizim dövlət büdcəsi təsdiq olunanda sosial müdafiə ayrılan xərclər artır və bu ilin, gələn ilin dövlət büdcəsində artıq Milli Məclis onu yekunlaşdırdı, cənab prezident də imzaladı və gələn ilin dövlət büdcəsində artıq 30%-dən çox xərclər əhalinin sosial müdafiəsinə və digər sosial yönümlü xərclərə nəzərdə tutulur. Biz təbii ki, söhbət əsnasında bu məsələlərə yenidən qayıdacaq. Musa müəllim, Fazil müəllim, Musa müəllim qeyd elədi. Neçə min ailəyə daxil olacaq bu bayram sovqatı və necə? Bir detallarını açıqlayaq. Təşəkkür edirəm. Təbii ki, cənab prezidentin apardığı uğurlu sosial yönümlü siyasət nəticəsində ildən ilə az təminatlı əhalinin az təminatlı təbəqəsinin aktiv məşğulluq tədbirlərinə cəlb edilməsi, onların rifahının gücləndirilməsi, maddi vəziyyətlərin yaxşılaşdırılması istiqamətində işlər görülür və biz bunu ötən 15 ildə ardıcıl olaraq təqdim olunan, imzalanan fərman və sərəncamlarda, tapşırıq və göstərişlərdə əyani şəkildə görürük və cənab prezidentin dünən imzaladığı az təminatlı ailələrə birdəfəlik yardımın verilməsi haqqında sərəncam da bu siyasətin məntiqi davamıdır. Bu sərəncam nəticəsində, sərəncamın əhatə dairəsində olan 50 minədək ünvanlı dövlət sosial yardımı alan ailə bu hədiyyədən
belə deyək, pay düşür və ilin sonuna qədər bir neçə gün ərzində ünvanlı sosial yardım alan ailələr bu 100 manat məbləğində bir dəfəli yardımı alacaqlar. Təbii ki, bu bir, Musa müəllim dediyi kimi, cənab prezidentin bir bayram təbriki idi, bayram sovqatı idi və həmin az təminatlı ailələrin bayram öncəsi, onların sosial təminatının gücləndirməsinin bir dəstəkdir. Ünvanlı dövlət sosial yardımı alan ailələrin, başqa burada bir əsas məqamlardan biri də məhz bu ailələrin sayının getdikcə azaldılmasıdır. Belə ki, məhz cənab prezidentin tapşırıqlarına və göstərişlərinə uyğun olaraq aparılan məşğulluq tədbirləri, aktiv məşğulluq tədbirləri, özünü məşğulluq proqramı çərçivəsində ünvanlı yardım alan ailələr kiçik ailə təsərrüfatlarını qurmaqla öz gəlirlərini artırmağa deməli sövq edilirlər. Dövlətin dəstəyi ilə, dövlət vəsaiti hesabına alınan aktivlər, mal materiallar onlara təqdim edilməklə öz ailə bizneslərini qururlar. Bilirsiniz ki, bu gün ünvanlı yardım alan ailələr, ailələrin gəlirləri ehtiyac meyarından aşağı olan ailələrdir və elə bir, burada bu məqamda bir faktı da bildirmək istəyirik ki, 2006-cı illə müqayisədə ildən ilə ehtiyac meyarı da artır və bu il, əgər 2006-cı ildə 30 manat idisə ehtiyac meyarı, bu il 130 manat gələn üçün 143 manat müəyyən edilib. Bundan başqa, ünvanlı dövlət sosial yardımı haqqında qanunun qəbulu məhz cənab prezident tərəfindən 2005-ci ildə təsdiq edilmişdir və bu da yoxsulluqla mübarizə sahəsində irəli atılmış mütərəqi bir addım idi. Ünvanlı yardım alan ailələrin özünü məşğulluğa transferi, bu proqram çərçivəsində aktiv əmək qabiliyyətli, əmək potensialı ailə üzvlərinin məşğulluğunun təmin edilməsi aktual məsələlərdəndir və bu il ərzində minədək ailə məhz bu proqram çərçivəsində öz ailə təsərrüfatlarını qurublar. Pasiv formadan aktiv formaya keçə bilirlər. Bəli, bu ümumiyyətlə ölkəmizdə icra olunan sosial təminat sistemi və bu təminat növləri təkcə bizim cəmiyyətimiz tərəfindən, bizim bu demək təminatla əhatə olunan vətəndaşlarımız tərəfindən deyil, mütərəqi beynəlxalq təşkilatlar tərəfindən də, xarici ölkələr tərəfindən də xüsusi diqqətlə izlənilir və xüsusi ilə qiymətləndirilir. Məsələn, Dünya Bankının bu yaxınlarda, bir neçə il bundan qabaq Dünya Bankının bir missiyası gəlmişdi Azərbaycana və burada həyata keçirilən sosial təminat siyasəti, sosial təminatla bağlı işlər, onlar öz məlumatlarında çox yüksək qiymətləndirilmişdilər. Sosial təminat sisteminin yoxsulluğun azaldılmasında aktiv rolunu, işsizliyin azaldılmasında aktiv rolunu və əhatəliliyini xüsusi qiymətləndirmişdilər. Ümumiyyətlə, dünyada belə proqramlar həyata keçirilir. Mən isə bir mənalı bildirə bilərəm ki, özünün məşğulluq proqramı özü ilk dəfə Azərbaycanda dövlət səviyyəsində deməli, icra olunur. İşsizlikdən sığorta fondunun hesabına 35 milyon manat vəsait ayrılmışdır bundan bağlı. Ümumilikdə 7700 ailə demək, proqrama cəlb edilmişdir. Onlar burada əsas kənd təsərrüfatı sahələrinin inkişafı prioritet hesab edilir. Həmçinin xidmət sahələri, istehsalat sahələri müxtəlif, yəni vətəndaşların öz peşə bacarıqlarına, biliklərinə uyğun olaraq, peşə vərdişlərinə uyğun olaraq müxtəlif sahələr üzrə bu proqrama cəlb olunurlar və biznes planlarını müdafiə edərək, dövlət tərəfindən alınmış aktivlərlə təmin edilərək öz real gəlirlərini artırırlar və hətta bir neçə ildən sonra onlar işə götürən statusu alırlar. Özünü məşğulluq proqramı Vüqar müəllim, özü elə bir vaxtda tətbiq olunmağa başlandı ki, bu konsepsiya elə bir vaxtda hazırlandı və təşəbbüs irəli sürüldü ki, dünya birjalarında bir volatillik var idi, tərəddüdlər var idi və həmin dövrdə bu qərarın verilməsi nə qədər uzaq görək olduğunu biz şahid oluruq. Artıq bunun real nəticələrini görürük, belə aydın olur. Tamamilə doğrudur Rüfət mənim. Əvvəla, icazə versin, öncəki sualınıza cavab verərdim. Artıq Fazil mənim o sualı cavablandırır. Sadəcə qısa olaraq qeyd etmək istərdim ki, digər ölkələrdə oxşar proqramları var, amma digər ölkələrlə Azərbaycanda həyata keçirilən öz məşğulluq proqramının fərqi ondan ibarətdir ki, biz də ödəniş əvəzsiz olaraq həyata keçirilir. Digər ölkələrdə adətən faizsiz kredit və ya güzəşli kredit formasında bu proqram reallaşır və dövlət kreditlə həmin proqramın reallaşmasına dəstək olur. Amma Azərbaycanda həyata keçirilən proqramın özəlliyi ondan ibarətdir ki, büdcədən ayrılan vəsaitlər əvəzsizdir. Əvəzsiz olaraq həmin ailələrin və ya həmin şəxslərin sahibkarı çevrilməsini imkan verir və praktik olaraq bu əslində həmin proqramları müqayisə etsək və müqayisəli şəkildə Azərbaycanda dövlət dəstəyinin daha yüksək olması anlamına gəlir.
və dövlət insanları, əsamətli ailələrin pasiv büdcədən vəsait alan ailədən aktiv şəkildə özünün məşğul olan ailəyə çevrilməsinə yardım edir və əvəzsiz olaraq qeyd olunduğu kimi aktivlərin alınması və təqdim olunması həyata keçirir. Bu proqram çox vacib proqramdır. Məsələn, proqramın özəlliyi digər vacibliyi ondan ibarətdir ki, pasiv şəkildə büdcədən vəsaitin alınması təbii ki, arzu olunan deyil. Sözsüz, dövlətin sosial funksiyası var və dövlət bir sıra ailələri, təbii ki, az təminatlı ailələrin birbaşa dəstək həyata keçirir. Amma eyni zamanda məqsəd ondan ibarətdir ki, pasiv şəkildə dövlətdən subsidiya alan ailələr aktiv işə götürən və ya sahibkara çevrilsin. Qala, bu proqramın genişlənməsi belə deməyə əsas verə bilərmi ki, gələcək illərdə bu dövlətdən ünvanlı sosial yardım alınan sayında ciddi azalma müşahidə oluna bilər? Təbii ki, əslində biz burada məqsəd heç də vəsaiti qənaət etməkdir. Çünki nəzərə alsaq ki, özünün məşğulluq proqramına 35 milyon manat vəsait ayrılıb 2018-ci ildə və 7735 nəfər ailə daha doğrusu özünün məşğulluq proqramına 2018-ci ildə cəlb olunub. Və əslində, bu proqram xərc tələbidir. Amma dövlətin məqsədi ondan ibarətdir ki, aktiv məşğulluqla ailələrin təmin olunmasına nail oluna bilsin. Yəni, dövlət əslində aktivlərin alınmasına, məsələn, fermer sərvatı vurmaq istəyirsə, malqaranın və digər lazım olan aktivlərin alınmasına vəsait ayrılır. Ailənin vəsaitin həcmi kiçik deyil. Amma məqsəd ondan ibarətdir ki, həmin ailələr artıq aktiv, real sektora cəlb olunsun. Özləri məşğul etsinlər və hətta işə götürən kimi digərlər üçün iş yeri yarada bilsinlər. O baxımdan, təbii ki, bu ünvanlı sosial yardım alanların sayının mərhələli şəkildə azalmasına gətirib çıxaracaq və təbii ki, bu da nəsiyyə itibarən həmin o ünvanlı sosial yardım alan, bir növ, büdcədən asılı olan vətəndaşlarımızın aktiv şəkildə real sektora cəlb olunmasına gətirib çıxaracaq. Digər məqam, təbii çox qısa olaraq, onu da münasibət bildirmək istərdim. Sözsüz, biz həm 2014-cü ildən sonra, yəni neft bazarında volatilliyi müşahidə olunduğu, neftin diri bazar qiymətinin aşağı düşdüyü dövrü də hətta biz müqayisə etsək, həmin dövrdə baxmayaraq ki, neftin diri bazar qiymətində 2,5 dəfə azalma qeyd alındı 2014 və 2015-ci illərdə. Təbii ki, uyğun olaraq Azərbaycanın neft satışından əldə etdiyi gəlirlər də o qədər azaldı. Amma buna rəğmən Azərbaycanda həmin dövrdə sosial proqramlarda ixtisarlar olmadı. Əksinə, biz, məsələn, bugün müzakirə etdiyimiz özünün məşğulluq proqramı məhz həmin dövrdə ərsiyə gəldi və cənab prezident tərəfindən onun təşəbbüsü ilə reallaşmağa başladı. Bu, ondan xəbər verir ki, əslində, hətta o xarici faktorların böhran təsirlərinin iqtisadiyyatımıza təsir etdiyi dövrdə və təbii ki, hökumət çalışır həmin dövrlərdə təsirləri minimumlaşdırsın. Hətta həmin dövrlərdə belə sosial proqramların maliyyələşdirməsi prioritetdir və Azərbaycan iqtisadi siyasətində ülkəmizin strateji hədəfdir. Eyni zamanda bizim büdcə sistemi haqqında qanuna əsasən sosial xərclər dövlət büdcəsindən sekvestr tədbiq olunmayan xərclərdir. Yəni, o hətta gəlirlər azalsa da belə sosial xərclərdə azalmalı tədbiq olunmur. Və məncə bu əslində qanunvericilik aspektindən ölkədə sosial proqramlara və sosial təminata nümayiş etdirilən bir siyasi iradədir. Yəni, əslində, cənab prezidentin qanunvericilik hüquqları vasitəsilə nümayiş etdirdiyi siyasi iradə ondan ibarətdir ki, Azərbaycan hətta gəlirləri azalsa da belə xarici faktorlar üzərindən neftin diri bazar qiymətindəki volatillik və digər səbəblərdən belə bütün hallarda sosial proqramlara, sosial istiqamətə ayrılan vəsaitlərə sekvestr tətbiq etməyəcək, azaltmayacaq. Bu da həm də bir növ mesajdır ki, dövlət hətta o dövrlərdə belə, yəni bir növ xarici faktorların aktiv olduğu dövrdə belə vətəndaşın sosial müdafiəsini öndə tutacaq, prioritet hesab edəcək və sözsüz son addımda bir mənalı şəkildə sosial qayğı kimi xarakterizə olunmalıdır. Bəli, biz az təminatlı ailələrdən danışırıq. Təbii ki, bu hansısa bir kateqoriyanın sosiumdan kənarda qalması deyil, yəni ayrı seçkili demək deyil. Hətta həmin ailələrdən çıxan bəzi gənclərin ölkəmizin ictimai həyatında aktiv rol oynadığını, ölkəmizə uğurlar gətirdiyini şahidlər olmuşuq. Fərid müəllim, yəqin ki, sözümü təsdiqləyərsiniz. Gənclər siyasəti hər bir ölkənin təbii ki, siyasətində, dövlət siyasətinin əsas xəttini təşkil edir. Çünki gənclər elə bir xüsusi bir təbəqədir ki, onlara dövlət qayğısı olmadan onlar potensiallarını tam realizə edə bilməzlər, tam o istedadlarını biruzə verə bilməzlər. Ölkəmizdə bu sahədə təbii ki, ciddi işlər aparılır. Biz bilirik ki, bizim uğurlarını gördüyümüz şəxslər var ki,
o qədər də yüksək gəlirli olmayan ailələrdən çıxırlar, belə deyək. İstəyərdik bu barədə biraz söhbəti davam elətdirək. Hansı qayğı göstərir? Bu qayğını necə özlərlərində hiss edirlər və potensialları tam reallaşdırmaq üçün necə imkan yaradılır olar üçün? Çox sağ olun. Düzgün qeyd elədiniz ki, az təminatlı ailələrdə gənclər də aiddir, idmançılar da aiddir. Təbii ki, Gənclər İdman Nazirliyi olaraq bu istiqamətdə ciddi işlər görülür. Misal üçün deyə bilərəm ki, 2014-cü ildən başlayaraq hər il elm, təhsil, mədəniyyət və ictimai fəaliyyət sahələrində fərqlənmiş 6 gəncə gənclər üçün prezident mükafatı təqdim edilir və bundan başqa tələbələrin sosial dəstəyinin artırılması məqsədi ilə Azərbaycan tələbə kartı paylanılır və bu kart 2012-ci ildən Azərbaycan Avropa Gənclər Assosiasiyasına daxil edilmişdir və bu kart vasitəsilə 37 Avropa ölkələrinin müxtəlif istiqamətlər üzrə 80 mindən artıq, ölkəmizdə isə 300-dən artıq obyektlərdə 5%-dən 55%-ə qədər endirimlər təklif edilir. Təbii ki, bu da gənc tələbələr üçün böyük əhəmiyyət kəsb edir. Eyni zamanda bu idman sahəsində də özünü çox qabarıq göstərir. Mən elə şəxsən özümü misal göstərmək istəyərdim ki, mən 97-ci ildən cənab prezidentimiz Milli Olimpiya Komitəsinin prezidenti seçiləndən sonra mən 15 yaşım var idi və perspektivli idmançı kimi mən Olimpiya təqaüdünü kəsildi mənə və həmin təqaüd mənim bu günləri həqiqətən də formalaşmağımda, bir Olimpiya çempionu kimi, dünya çempionu kimi formalaşmağımda böyük kömək oldu. Ona görə siz yaxşı qeyd edirsiniz ki, belə bir layihələrin, belə bir proqramların az təminatlı idmançılara, az təminatlı gənclərə də böyük təsiri vardır. O qeyd etdiyiniz məbləğin ayrılması həm də sizə bir yəqin mənəvi ruh verir. Təbii ki. Bəli, biz təbii ki, söhbəti davam etdirəcək bu istiqamətdə. Musa müəllim, iqtisadi siyasətə nəzər saldıqda biz görürük ki, 2003-cü ildən etibarən yoxsulluğun azaldılması istiqamətində artıq sistemli işlərə başlanıldı, dövlət proqramı qəbul edildi. 2008-ci ildə növbəti proqram qəbul olundu, səhv eləmirəmsə və son 15 ildə artıq bunun real nəticəsi görsənir. Səhv eləmirəmsə, yoxsulluğun həddi hal-hazırda 5% civarındadır. 5.4%-dir, bəli, 5.4%-dir. Bəli. Amma 49%-dən gəlib enifdir bura. Demək olar ki, 10 dəfəyə yaxın. Bu uğurun əldə olunmasını şərtləndirən amilləri istəyərdiniz. Siz çox doğru vurğuladınız və cənab prezidentin idarə etmə sistemində proqramlarla idarə etmə ön yerlərdən birini tutur və bu həm çevik, həm konkret, həm də ki, məqsədə yönəlli, hədəfə yönəllik, həm də maliyyə mənbəyi məlum, maliyyə resursları və həcmi məlum, icraçılar məlum, cavabdehlər məlum və kompleks şəkildə məsələnin həllinə yönələn bir sistemdir. Və 2004-cü ildə ilk dəfə belə bir regionların sosial-iqtisadi inkişafı ilə dövlət proqramı qəbul olundu. Ondan sonra artıq 3 proqram qəbul olunub, indi 4-cü proqram gələn ildən inşallah qüvvəyə minəcək. Və bu proqramlar əslində Azərbaycanın bütövlükdə ictimai, siyasi, sosial-iqtisadi mənzərəsini dəyişdi yaxşılığa doğru. Regionlarımız inkişaf elədi, infrastruktur, böyük layihələr həyata keçirildi, iş yerləri açıldı, məşğulluq təmin olundu. Azərbaycan malları artıq yeni brendlər altında dünya bazarına çıxmağa başladı və qeyri-neft sektorunun inkişafında bu proqramların əvəzsiz bir rol oldu. Və ondan sonraki devirdə 2016-cı ildə cənab prezidentin yenə sərəncamının 11 istiqamət üzrə yol xəritələri qəbul olundu. Və bütün bunlar hamısı Azərbaycanın, hamısında yenə son hədəf Azərbaycan vətəndaşıdır, onun sosial rifahının artmasıdır. Və bizim iqtisadi uğurlarımız, iqtisadi cəhətdən belə əldə etdiyimiz nailiyyətlər və gücümüzün artması eyni zamanda birbaşa əhalimizin sosial rifahının artmasına, sizin dediyiniz kimi yoxsulluğun azalmasına, sonra işsizliyin azalmasına, müavinətlərin artmasına, pensiyaların artmasına, əmək haqlarının artmasına, yaşayış minimumunun yüksəlməsinə səbəb olmuş. Və bu artıq bu illər ərzində, 15 il ərzində hər hansı bir faizdən söhbət getmir. Dəfələrlə bu rəqəmlər artmışdır. Və bu inkişaf dünyanın çox az ölkələrində təsadüf olunur. Və ona görə də bir çox dünyanın reyting agentlikləri, o cümlədən Davos forumu və s. o aparıcı reyting agentliklərində ildən ilə Azərbaycanın göstəriciləri yaxşılaşır. Həm insan inkişafı indeksi yaxşılaşır, həm ölkənin
rəqabət qabiliyyətliyinə görə tutduğu yerlər yaxşılaşır və digər məsələlər. Bunlar hamısı cənab prezidentin apardığı məqsəd yönlü və vətəndaşa yönəliş siyasətinin nəticəsidir. Məsələn, biz regional inkişafı... Bir kəlmə demən. Yadınızdadırsa, 2003-cü ildə cənab prezident ilk dəfə prezident seçkilərinə gedərkən, o seçki kampaniyasında 600 min yeni iş yerlərinin açılmasından danışırdı. Onda hətta bir çox ekspertlər və təcrübəli bu iqtisadiyyat sahəsində, sosial sahədə çalışan insanlar da biraz ehtiyatla yanaşırlar ki, bu mümkün olacaqmı? Amma indi 2 milyondan çox yeni iş yerləri açılıb, onların 1 milyon 600 mini daimi iş yerləridir. 600 mindən də daha artıq daimi iş yerləridir. İnsan nə zaman kasıb olur? İnsan o zaman kasıb olur ki, onun iş yeri olmasın, onun evi olmasın, onun xəstəliyi olsun, müalicə eləmək imkanı olmasın, təhsil almaq imkanları olmasın. Və bütün bunların hamısı kompleks şəkildə Azərbaycanda həll edildikcə, yəqin biz imkanımız olsa səhiyyə sahəsində uğurlardan da biz danışacaq, kompleks şəkildə həll edildikcə həm ölkə əhalisinin rifahı yüksəlir, həm keyfiyyətcə insanın inkişafı müsbət istiqamətə doğru davam edir. Ölkənin, belə deyərdim ki, ümumdünya reytingində yeri yaxşılaşır. Eyni zamanda vətəndaş-rəhbər münasibətləri, vətəndaş-iqtidar münasibətlərində də bir harmoniya yaranır və bütün bu dünən verilən sərəncam əslində indiyə qədər görülən işlərin tam məntiqi bir davamıdır. Və bütün bunlar da hamısı Azərbaycan vətəndaşına o ümidi verir ki, mənim prezidentim mənim yanımdadır, mənim prezidentim mənim qayğımı çəkir və mənim iqtidarım, mənim dövlətim mənim arxımdadır. Musa Məhəm, siz regional inkişaf proqramlarına toxundunuz. Biz bu inkişaf proqramlarının həyata keçməsi ilə orada görülən, qarşıya qoyulan vəzifələrin icra olunması ilə regionlarda təbii ki, infrastrukturun yaradılmasının şahidi, biznes obyektlərinin, iqtisadi obyektlərinin açıldığının şahidi. Eyni zamanda son dövrlərdə müşahidə olunan müsbət tendensiyalardan biri də yerlərdə, yəni regionlarda biznes təfəkkürünün formalaşmasından gedir söhbət və bu formalaşdıqca artıq yeni ideyaların reallaşmasından gedir. Bu çox dəqiq ifadə elədiniz, biznes təfəkkürünün formalaşması. Yəni, dünyada artıq baxışlar dəyişir. Artıq biz informasiya sisteminin idarə etdiyi bir dünyada yaşayırıq. Əgər bir neçə, 20 il bundan öncə daha çox texnologiya sistemini idarə etdiyi dövlət dünyada yaşayırıqsa, bir 40 il bundan öncə kimya və s. sənayiləşmə devrini yaşayır. İndi artıq informasiya texnologiyalar nə qədər inkişaf edirsə, insanların təfəkkürü də ona uyğunlaşırsa, o daha çox uğur qazana bilir. Və biznes təfəkkürünün inkişafı etməsi, eyni zamanda insanın fəal əmək bazarına atılması daha işsizdən işçiyə və ondan sonra isə işə götürülən çevrilməsi mərhələsi. Və yaxud burada Məhdi Vüqar mənim də söylədiyi məsələ, o özünə məşğulluq proqramlarında məhz mahiyyəti bundan ibarətdir ki, bugün işsiz olan, bugün dövlətdən ünvanı sosial yardım alan vətəndaş məhz bu proqramların nəticəsində daha dövlətdən asılı deyil, öz təminatını, öz ailəsinin təminatını öz həyata keçirə bilir. Bir neçə ildən sonra isə, əgər uğurlu siz dediyiniz o biznes təfəkkürü onda varsa, o müəyyən o təcrübələri keçibsə, müəyyən bu yeni texnologiyaları öyrənirsə, yeni yanaşmaları öyrənirsə, özünü inkişaf elətdirirsə, artıq sabah kiçik biznesini qura bilir və daha digər insanları da işə götürür və özü artıq sahibkara çevrilməyə başlayır. Musa, mənim sözünə qürət olaraq, əgər icazə verirsinizsə, biz bunu praktikada da əyani şəkildə görürük. Özü məşğulu proqramı çərçivəsindəki aktiv dövlət tərəfindən alınan mal materiallar təqdim edilərkən vətəndaşların həmin aktivlərlə bağlı planlarını eşidəndə, biznes planlarını hazırlayanda, o təlimlərdə, təlimçilərlə söhbətlərində onların nə qədər buna həvəsli olduqlarını görürük. Onlar özləri aktiv fəaliyyətə, belə deyək, can atırlar, aktiv fəaliyyəti arzu edirlər və buna görə cənab prezidentə təşəkkür edirlər. Təsəvvür edin ki, ötən il 1200 ailə bu proqramdan istifadə etmişdi. Bu 1200 ailə biznesi deməkdir. Amma bu il 7700-dən artıq ailə bu proqramın verdiyi imkanlardan istifadə edir və hər bir ailəyə bizim rayon məşğulluq mərkəzləri tərəfindən və müvafiq strukturlar tərəfindən bu aktivlər təqdim edilərkən, onlarla ünsiyyətdə onların nə dərəcədə buna həvəsli olduqlarını, plan qurduqlarını, gələcəkdə
verilən bu aktivlər necə inkişaf elətdirəcəkləri barədə söhbətdir. Bu, təbii ki, dövlətin qazancıdır, dövlətin uğurudur və cənab prezidentin məqsəd yönlü siyasətinin məntiqi nəticəsidir. Belə deyək, təşəbbüs yuxarıdan gəlir, maraq yerdən artır. Bəli, onlar özləri etiraf edirlər ki, bizim indi mövcud vəziyyətimiz, mövcud durumumuz, işsiz qaldığımız vəziyyətdə dövlət bizə dəstək oldu, dövlət bizə arxa oldu, ünvanlı yardım təqdim etdi, bizi yoxsul səviyyədə saxlamadı. Buna görə bir təşəkkür edir. İkinci təşəkkür isə bizim öz əmək qabiliyyətimizi qiymətləndirib, əmək potensialımıza dəyər verib, yenə də dövlət öz hesabına vəsaitlə təmin edərək, aktivlərlə təmin edərək bu inkişafa bir təkan verir. Bir halda ki, biz kiçik və orta sahibkarlığa dövlət dəstəyindən gedirik və artıq qeyd elədiyi ABAD layihəsi də belə bir innovativ layihə oldu, belə deyə bilərik. Və biz bilirik ki, ailə təsərrüfatlarının dünya ölkələrinin iqtisadiyyatlarında payı kifayət qədər böyüdü. Həm də Azərbaycanda bu onun uğur qazanmasının əsas səbəblərindən biridir. Bəlkə də burada bir etnopsixoloji faktor var. Çox qısa olaraq əlavə etmək istərdim ki, özür məşğulluq proqramı sadəcə vətəndaşların ünvanlı sosial yardım proqramının aktiv real sektoru cəlb edilməsi deyil, həm də həmin vətəndaşların artıq təlimlər və başqa formada o biznes biliklərinin aşılanmasıdır. Yəni, söhbət ona gedir ki, bu hətta dövlət təbii ki, müəyyən aktivlərin alınması və aliyə, vətəndaşa təqdim olunması nəyətə keçirir, amma eyni zamanda həmin vətəndaşda biznes bilikləri aşılayır. Bu çox vacibdir. Bu proqramın dayanıqlığı baxımından vacibdir. Çünki yalnız dövlət vəsaiti hesabına aktivlərin alınması deyil, həm də vətəndaşın sahibkara çevrilməsi və sahibkar olaraq, sahibkar kimi düşünməsi, sahibkar kimi qərar verilməsi və gələcəkdə daha innovativ məhsul və xidmətlərin istehsalını təşkil edə bilməsi. Bu həm də ona xəbər verir ki, əslində, bugün başlanan və kiçik olan biznes gələcəkdə orta və iri biznesə çevrilə bilər. Və əslində, bugün və təbii ki, hələlik tezdir, çünki bir neçə ilə əhatədir, amma gələcəkdə əminliklə demək olar ki, bugün özünün məşğulluq proqramı çərçivəsində kiçik biznesə başlamış vətəndaşlarımız bir neçə ildən sonra artıq orta veri sahibkarlara çevrilmək imkanı qazanır. Çünki dövlət həm də onlara o biliyi aşılayıb və o biliyin aşılanması artıq daha innovativ qərarların verilməsi, innovativ olaraq onların öz layihələrini genişləndirməsinə imkan verəcək. ABAD layihəsi də, Rüfət müəllim, qeyd etdiyiniz kimi innovativ layihələrdən biridir. ABAD da təbii ki, dövlət dəstəyidir. Dövlət bir mənalı şəkildə kiçik sahibkarlar öz dəstəyini nümayiş etdirir. Və bizim iqtisadi siyasətdə də əsas bu kontekstdən əsas hədəf ondan ibarətdir ki, kiçik orta sahibkarların ümumi daxili məhsul, bütün ölkədə real sektorda payının artırılmasına nail olmaq mümkün olsun. ABAD layihəsi bu kontekstdən dövlət dəstəyidir. Dövlətin həm də sosial bir layihəsidir. Çünki sosial olaraq vətəndaşların dəstəklənməsi, çox fərqli hətta bazarları çıxış imkanlarının genişləndirməsi, çünki sahibkar üçün ideyanın məhsula çevrilməsi ilə yanaşı, həm də artıq məhsula çevrilmiş ideyanın artıq məhsul formasında olan ideyanın həm də satılması, bazara çıxarılması və dövlət həm də bunu edir. Və nəsə etibarən ideya birinci mərhələdə məhsula çevrilir, daha sonra o bazara çıxarılır və müəyyən standartın alınması daxil olmaqla və nəsə də həmin ideyaya pula çevrilir. Vətəndaşın ideyasını dövlət pula çevirir, vətəndaşın özünə qalacaq pula çevirir. Və təbii ki, bu da bir növ dövlətin sosial dəstəyidir və nəticə etibarilə ABAD layihəsi də sosial layihə kimi xarakterizə olmalıdır və kiçik orta sahibkarların payının artırılması qeyd etdiyimiz kimi prioritetdir və sözsüz inkişaf etmiş ölkələrdə məşğulun əhəmiyyətli hissəsi kiçik orta sahibkarların payını düşür. Məsələn, Avropa Birliyində məşğulların 64%-i kiçik orta müəssisələrdə çalışanlardır. Çünki həm risk baxımından risk azdır, istənilən zaman qısa zamanda profilini dəyişə bilirlər müəssisə olaraq. Eləcə də əgər hətta müflis olsa belə yenisinin yaradılması, yeni ideyanın reallaşdırılması imkanları. Bu baxımdan bizim və xüsusən qeyd olunmalıdır ki, əslində vergi məcəlləsinə edilən dəyişikliklər həm də iqtisadi, həm də sosial aspektinin qiymətidir. Çünki vergi məcəlləsi həm də mikro sahibkarlar və mikro sahibkarlıq anlayışını gətirdi və mikro sahibkarları və ya sahibkarı xüsusi güzəşlər artıq təsdiq olundu. Və qeyd olundu ki, parlament həmin dəyişiklər təsdiq olunub və cənab prezident tərəfindən də yaxınlarda təsdiq olunacağı gözlənir. Və nəsə də dövlət həm də veri güzəşləri vasitəsi ilə mikro və kiçik orta sahibkarlığı stimullaşdırır. Yəni, biz əslində bir tərəfli və birbaşa sosial yardımlardan daha çox danışdıq. Amma eyni zamanda dövlət dolayı olaraq kiçik, orta və eləcə də mikro sahibkarlığın dəstəklənməsi həyata keçirir. Çünki mikro və ya kiçik sahibkar veri güzəşdə əldə edirsə,
yəni hesabladığı vergini ödəmirsə, bu həm də əslində birbaşa dövlət dəstəyidir. Məsələn, əgər 10.000 manatlıq vergisi varsa, 10.000 manatlıq vergini hesablanamı ödəmirsə, 10.000 manat onun özündə qalır. Yəni, dövlət əslində ondan almalı olan vəsaiti onun özündə saxlayır. Və nəsiyyə itibarənən həmin güzəş vasitəsilə həmin sahibkara dövlət öz dəstəyini nümayiş etdirir. İstehsalı artıra bilər. Təbii ki, istəsəniz, hətta yəni, artıq onun mənfəətində qalan sərbəst vəsaitdir və nəsiyyə itibarilə vergi ödənilməli vəsait artıq ödənilmir. Dövlət onu güzəş edir, özündə saxlayır. Bu da birbaşa mikro və kiçik sahibkarın inkişafı baxımına vacibdir. 2019-cu ildə mikro və kiçik sahibkarın inkişafı prioritetdir və biz növbəti illərdə daha çox mikro, kiçik və orta sahibkarların fəaliyyətini genişləndirməsini müşahidə edəcəyik və Musa müəllim də qeyd etdiyi kimi dövlət büdcəsində sosial xərclərin payı 34,5%-dir. Yəni, üçdə birindən çoxu sosial xərclərin payına düşür. 9 milyard manatlıq təxminən vəsait deməkdir birbaşa və dolayı olaraq. Və bu da ondan xəbər verir ki, həm o güzəşlər, həm büdcədən ayırmalar və biz əslində, biz artıq təxminlərlə müzakirə etmişik və büdcə xərclərini diqqət yetirsək, təhsil, səhiyyə, sosial, 2019-cu ildə bütün əsas büdcə xərclərində elm daxil olmaqla artımlar var və bəzi artımlar da 50%-ə yaxındır. Yəni, ondan xəbər verir ki, 2019-cu ildə də o sosial və fiskal əhəmiyyətli sosial siyasət davam etdiriləcək və sözsüz və əslən Azərbaycanda sosial siyasətin məncə digər üsünün olan ibarətdir ki, sosial siyasət çox kompleksdir, yəni yalnız birbaşa yardım deyil. Veri güzəşləri, büdcədən ayırmalar, çox fərqli təşviq edici fəaliyyətlər və nəsələ təbii ki, bu da dövlətin vətəndaşa, sahibkara birbaşa sosial dəstəyinin nümayişidir. Bəli, son nəticədə yenə də vətəndaş qazanır. Biz astəminatlı ailələrdən danışdıq, söhbət düşmüşkən, indiyə qədər danışdığımız hissələr biz elə özün məşğulu proqramına qoşulanların bir çox böyük əksəriyyətini təşkil edən ailələr, təbii ki, əmək qabiliyyətli ailələrdən gəlir söhbət. Lakin cəmiyyətin elə bir xüsusi qayğıya ehtiyacı olan təbəqəsi də var ki, söhbət ailələrdən gedir. Bəzən onların aktiv əmək işlərinə qoşulması sadəcə mümkün olmur. Bu il ərzində biz bilirik ki, bir neçə qərarlar qəbul olundu, əlillərin həyat şəraitində qanun qəbul olundu. Eyni zamanda onların elə bir az siz qeyd etdiyiniz kimi tibbi xidmətdən söhbət getdi. Tibbi xidmətə əl çatanlığı bəzilərinin müalicəsini dövlət öz üzərinə götürür. Bu işlər bu ilki bir nəzərə istəyərin nəzər salar Musa müəllim ümumi olaraq. Yəni, burada biz həm səhiyyə sahəsində, həm də əmək və sosial müdafiəsi sahəsində vətəndaşların sağlamlığının qorunması, reabilitasiyanın həyata keçirilməsi, onların əmək qabiliyyətinin bərpa olunması və onların digər sosial müdafiə tədbirlərinin görülməsi ilə danışa bilərik və onu da deyim ki, ümumiyyətlə, vətəndaşların sağlamlığının qorunması Azərbaycan dövlətinin daxili siyasətində həmişə prioritet istiqaməti olubdur və daim cənab prezidentin, ölkənin birinci vitsə prezidentinin qayğısı və diqqəti altında olubdur. Heydərli fondu tərəfindən onlarla, bəlkə yüzlərlə bərpa müəssisələri tikilib, sağlamlıq ocaqlarının bərpasına, təmirinə yardım göstərilib, yüzlərlə vətəndaşlarımızın ölkədən kənarda müalicəsi təmin olunubdur və s. və s. Və son ilə iki gün bundan öncə Bakıda məşhur o tibbi bərpa institutun təmirdən sonra açılışında cənab prezidentin də söylədiyi kimi, Azərbaycan vətəndaşının sağlamlığı Azərbaycan dövlətinin birinci qayğısıdır. Və cənab prezident orada çox, belə mən deyərdim ki, ciddi bir mesajlar da verdi. Gələcəkdə də sağlamlığın qorunması ilə bağlı, inkişafı ilə bağlı. Azərbaycan səhiyyəsinin inkişafı ilə əlaqədar, bu səhiyyə sahəsində aparılan işlərin əlaqədar Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan dövlətinə verdiyi yüksək qiymətlə bağlı 650-dən çox son 15 ildə yeni tibb müəssisələrinin tikilməsi yaxud əsaslı təmir olunması, əhalinin tibbi ehtiyaclarının ödənilməsinə dövlət qayğısının artırılması. Bu ilin təkcə dövlət büdcəsində, Vüqar müəllim də onu qeyd elədi, 40%-dən çox təkcə səhiyyə xərclərinin artımı nəzərdə tutulur və Azərbaycan müstəqilini əldə etdiyi bütün 25 ildən çox dövrdə ilk dəfə olaraq bizim səhiyyə xərclərimiz 1 milyard manatı keçdi. Yəni, bu da əslində əhalinin sağlamlığının qorunmasında, tibbi sağlamlığının bərpa olunmasında, reabilitasiya proqramının həyata keçirilməsində dövlətin birbaşa qayğısının ifadəsidir. Başqa bir məsələ, inşallah icbari tibbi sığorta proqramları artıq Azərbaycanda pilot şəklində uğurla fəaliyyətə başlayıbdır. Yevlax, Mingəçevir, Ağdaş,
Naxçıvan Muxtar Respublikasının Sədərək rayonlarında çox uğurlu şəkildə tətbiq olunub və yəqin ki, gələn illərdə daha geniş şəkildə icbari tibbi sığortanın da tətbiqi baş verəcəkdir ki, bundan sonra artıq həm tibbi xidmətin keyfiyyətinin yüksəldilməsi, həm müəssisələr arası, tibb işçilər arasında sağlam rəqabətin formalaşması, ən əsası əhalinin tibbi xidmətlərə əl çatanlığının yaxşılaşması istiqamətində böyük uğurlar əldə olunacaqdır. Tibbi xidmətlərdən danışarkən, mən cənab prezidentin göstərişi ilə, yəni birbaşa özünün göstərişi ilə, şəxsən göstərişi ilə həyata keçirilən çox ciddi bir proqram da xatırlatmaq istəyirəm. Artıq neçənci ildir ki, Azərbaycanda əhalinin icbari tibbi dispanserizasiyası həyata keçirilir. Dövlət vəsaiti hesabına ildə 5 milyondan çox vətəndaşımız profilaktik müayinələrə cəlb olunurlar, müayinələrdən keçirirlər. Hər kəs hər hansı bir xəstəlik əlamətləri aşkar olunubsa, onlar da dövlət büdcəsi hesabına müalicə olunur, sağlamlığını bərpa edirlər. Eyni zamanda yenə cənab prezidentin bir neçə il bundan qabaq qanunverici təşəbbüsü ilə Milli Məclisə göndərdiyi uşaqların icbari dispanserizasiya haqqında qanun qəbul olunubdur və bu qanuna görə bütün uşaqlar 0 yaşdan 18 yaşa qədər hər ildə bir dəfə icbari dispanserizasiyaya cəlb olunurlar. Yəni, xəstəliyi müalicə etməkdən daha effektli onun profilaktikasıdır. Bu mənədə səhiyyəmizin profilaktik yönümünə diqqət yetirilməsi və diqqətin artırılması eyni zamanda Azərbaycan əhalisinin birbaşa sağlamlığına xidmət göstərməkdir. Əlillərlə bağlı, yəqin ki, Fazil müəllim burada daha geniş informasiya verəcək. Bu sahədə də çox ciddi islahatlar gedir, istər əlliliyin təyin olunması ilə bağlı, əllərin məşğulluğun təmin olunması ilə bağlı, onların sosial inteqrasiyasının həyata keçirilməsi və xüsusən onların xüsusi kateqoriyası var Azərbaycanın Respublikasının müdafiəsi zamanı əlil olan vətəndaşlarımız 20 yanvarda və yaxud da Azərbaycan ərazi bütövlüyü dövlət quruluşunun, konstitusiyon quruluşunun qorunmasında əlil olan vətəndaşlarımız onlara xüsusi dövlət qayğısı göstərir. İstər müavinətlər, prezident təqaüdü, pensiyalar verilir. Birinci növbədə mənzillə təmin olunur, dövlət vəsait hesabına tikilmiş mənzillə təmin olunur, avtomobillər verilir, digər rehabilitasiya vasitələri verilir və bütün bunlar hamısı cənab prezidentin Azərbaycanın az təminatlı insanlarına, sosial qayğıya ehtiyacı olan insanlarına qayğısının birbaşa ifadəsidir. Biz təbii ki, həftə ərzində apardığımız müzakirələrdə elə bu veriliş çərçivəsində, bu veriliş formatında biz həmin o dövlət qayğısının müxtəlif aspektlərinə toxunmuşduq. Fazil müəllim, istəyərdim elə bu kateqoriyada olan insanların, Musa müəllim qeyd elədi, çox vacib nüans var, sosial inteqrasiyası. Təbii ki, cəmiyyətdə özünü təcrid hiss etməməsi. Vacib məqamlardan biridir. Artırılması üçün dövlət hansı işləri görür? Əlilliyi olan şəxslər, təbii ki, cənab prezidentin apardığı sosial siyasətin, sosial təminatla bağlı görülən işlərin mərkəzində dayanan həssas qruplardan da biridir. Əlilliyi olan şəxslərin hüquqlarının müdafiəsi haqqında yeni qanun qəbul edilib. O qanuna irəli gələn məsələlərin icrasıyla bağlı normativ sənədlər hazırlanıb. Bundan başqa biz fəxrlə deyə bilərik ki, əlilliyi olan şəxslərin tibbi reabilitasiyası ilə bağlı çox mükəmməl infrastruktur qurulub, müasir avadanlıqlarla təchiz edilmiş bərpa mərkəzləri yaradılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tərkibində təkcə bir nazirliyin tərkibində 14 belə bərpa mərkəzi fəaliyyət göstərir və il ərzində 10 mindən çox əlilliyi olan şəxs dövlət hesabına müalicə alır, tibbi reabilitasiya olunur və həmçinin Nazirlik tərəfindən icra olunan proqramlarda təkcə əlilliyi olan şəxslərin tibbi reabilitasiyası deyil, onların sosial reabilitasiyası da mühüm əhəmiyyət daşıyır və cənab prezident də bu mövzuda çıxışlarında hər dəfə bəyan edir ki, həssas qrupların, əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası, onların sağlam vətəndaşlar kimi cəmiyyətdə fəal rol oynaması mühüm əhəmiyyət daşıyır. Təbii ki, əlilliyi olan şəxslər üçün infrastrukturda müyəssərliyin təmin edilməsi vacib əhəmiyyət daşıyır. Şəhər infrastrukturunda, yol nəqliyyat infrastrukturunda müyəssərliyin, onlara uyğunluğun təmin edilməsi haqqında proqramlar hazırlanır və son dövrlər daha çox şahidiyib bunların. Bəli, istər ölkəyə gətirilən yeni avtobuslarda, istər şəhər infrastrukturunda onların pandusların qurulması və s. Amma təbii ki, bu işlər görüləcək, bundan sonra davamlı xarakter alacaq. Əlilliyi olan şəxslərin məşğulluğunun təmin edilməsi ilə bağlı
bağlı Nazirlik tərəfindən ardıcıl layihələr həyata keçirilir. Beynəlxalq təşkilatlarla birgə elə dünən BMT-nin inkişaf proqramı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən imzalanmış layihə çərçivəsində 500 nəfər əlilliyi olan şəxsin məşğulluğunun təmin edilməsi bu layihənin predmetidir və bununla bağlı işlər gedir. Bundan başqa digər xarici tərəfdaşlarla birgə həyata keçirilən layihələrdə əlilliyi olan şəxslərin peşə bacarıqlarının artırılması, onların müvafiq işlərlə təmin edilməsi üzərində işlər gedir və işə götürənlərlə biz bu sahədə sıx əməkdaşlıq eləyirik. Bundan başqa təbii ki, güzəştlər var orada. Bəlkə qanunvericilikdə də kvotalar nəzərdə tutulub və bununla bağlı yeni islahat paketdə layihəsi də hazırlanır. Yaxın vaxtlarda biz bunu şahid olacağıq. Bu məqamda mən Heydər Əliyev fondunun bu sahəyə xüsusi diqqətini vurğulamaq istərdim. Bilirsiniz ki, Heydər Əliyev fondu hər zaman sosial layihələrin icrasına fəal dəstəyini göstərib və bu layihələrdən biri də məhz Günəşli qəsəbəsində xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün bərpa mərkəzinin yaradılmasıdır. Bundan başqa müxtəlif bərpa mərkəzlərinin yeni təmir olunaraq istifadəyə verilməsidir. Məhz Heydər Əliyev fondunun vəsaiti hesabına hörmətli Mehriban xanımın təşəbbüsü ilə bu layihələr icra olunur. Bundan başqa özünü məşğulluq proqramına qayıtdıqda bayaq Abadın adı çəkildi. Mən burada sosial bağlar layihəsini xüsusi vurğulamaq istərdim. Bu da məhz Heydər Əliyev fondunun təşəbbüsü ilə icra olunan layihədir. Belə ki, fondun Regional İnkişaf İctimai Birliyi ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi arasında imzalanmış memorandum əsasən regionlarda 125 ailə təsərrüfatının yaradılması üzərində artıq işlər yekunlaşmaq üzrədir. Bu, əsasən meyvə bağlarının salınması, bostançılıq, tərəvəçilik təsərrüfatlarının qurulmasıdır. Belə ki, 125 ailə müəyyən olundu. Bu ailələr hansı ki, dədə-babadan qalma torpaq sahələri var, imkansızlıq üzündən o sahəyə sahə baxımsız vəziyyətdədir. Köhnə ağaclar, qurumuş ağaclar var idi. Məhz bu layihə çərçivəsində onlar təmizləndi, yeni ağaclar əkildi, hasarlar çəkildi və hal-hazırda yeni tingilər orada əkilib və biz bu yaxınlarda ictimaiyyətin də diqqətinə çatdıracaq bu sahələr haqqında bu məlumatları geniş ictimaiyyətə bildirəcəyik. Yaxın zamanlarda həmin o 125 ailə ilk belə deyək nübarını götürəndən sonra, təsərrüfatından məhsulunu götürəndən sonra onun markalanması, logistikası, satışının təşkil edilməsi məhz bu layihə çərçivəsində icra olunacaq. Bu da hesab edirik ki, dövlət tərəfindən məhz az təminatlı ailələrə, işsiz və iş axtaran vətəndaşlarımıza edilən dövlət dəstəyinin bir nümunəsidir. Təşəkkür edirəm. Fəhri müəllim, əvvəlki sualımı sizə də ünvanlamaq istəyirəm. Təbii ki, biz fiziki məhdudiyyəti olmayan şəxslərin ölkəmizə nə qədər sevinc gətirdiyini, bayrağımızı dağlandırdı, müxtəlif yarışlarda görmüşük. Eyni zamanda heç paralimpiya idmançılarımız da onlardan geri qalmırlar və bu sahədə də uğurlarımız var. Onların istəyərdim, onlar üçün yaradılmış şərait məhz öz idman potensiallarını ortaya qoyması üçün, tam realizə etməsi üçün göstərilən dəstək tədbirlərinə biraz toxunaq. Təbii ki, Gənclər və İdman Nazirliyi olaraq biz Olimpiya və Paralimpiya idman növlərində heç bir fərq qoymuruq. Azərbaycan bayrağını qaldıran hər bir şəxs Azərbaycanın qürurudur, Azərbaycanın vətəndaşıdır. Və mən reabilitasiya natiqləri danışdım, mən də demək istəyirəm ki, Gənclər və İdman Nazirliyi nəzdində fəaliyyət göstərən Milli İdman və Tibb Rehabilitasiya Ünsütü fəaliyyət göstərir və dövlət hesabına Azərbaycan idmançıları həmin ünsütdə müayinə və müalicə alırlar və bu da öz böyük təsirini göstərir. Yeah. Artıq neçə ildir ki, fəaliyyət dövründə bu institut bizim çox peşəkar idmançılarımızı yenidən idmana qaytarmışdır. Və mən hətta deyə bilərdim ki, bizim Olimpiya, Dünya, Avropa çempionlarımız, mükafatçılarımız da bəzi aldıqları zədələrdən, biz ki, idman zədəsiz mümkün deyil, aldıqları zədələrdən həmin institutda çox rahat dövlət hesabına müalicə və reabilitasiya keçirlər və yenidən professional idmana qayıdırlar. Ümumilikdə onu da demək istəyərdim ki, Gənclər və İdman Nazirliyi olaraq biz də regionlarla bağlı bir çox işlər görürük. Bizim Respublika çempionat və birinciliklərimizi bəzi idman növlərində, hətta beynəlxalq tədbirlərimizi regionlarda keçiririk ki, az təminatlı ailələrin Bakıya gəlməsi, paytaxta gəlməsi çətin olduğuna görə regionlara salırıq və görürük ki, həqiqətən də bunun da idmana, bu da idmana axını
çoxaldır və həmin insanların gəlib yarış məkanlarında idmançılarımıza düz mütəmasibliyi var və gənclərin ora göstərdiyi maraqlar. Təbii və istəyir ki, əsaslı məqsədimiz odur ki, bir idman baxımından sağlam rəqabəti regionları Bakı səviyyəsinə qaldıraq və gördüyümüz işlərə tədricən özünü göstərir. Mən misal olaraq onu demək istəyərəm ki, bu illər biz ki, yeniyetmələrin 3-cü yay olimpiyonları keçirildi Argentinada. Biz Azərbaycan komandası oradan 3-ü qızıl olmaqla 7 medal qazandı və bu 7 medaldan 3-ü regionların payına düşürdü və bu da doğrudan da çox sevindirici bir haldır. Çox təşəkkür edirəm. Vaxt tapıb studiyamıza gəldiyinizə görə bilirik, iş qrafikiniz çox sıxdır, lakin yenə də vaxt tapıb gəldiyinizə görə təşəkkür edirəm. Tamaşaçılara bir daha xatırladım ki, bugün studiyamızın qonaqları Milli Məclisin deputatı Musa Quliyev, iqtisadçı alim Vüqar Bayramov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mətbuat katibi Fazil Talıblı və Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mansurov idi. Biz onlarla ötən gün Prezident İlham Əliyevin imzaladığı Aztəminatlı ailələrə bir dəfəlik yardım verilməsi haqqında sərəncamdan irəli gələn vəzifələr və ümumilikdə ölkədə dövlət sosial siyasətinin prioritetləri haqqında fikir mübadiləsi apardıq. Görüşərik.